Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Salam dostlar, Trigin Septem kanalına xoş gəlmisiniz. Heç bir şey dəyişməyim, mən Septem və tapın görüm hansı oynuyuruq. Bu nə danışıram, bu nə deyirəm, bax. Tapın görüm hansı oyunu oynuyuram. Mount and Blade 2, nə bilim nə adı yadımdan çıxıb, amma Mount and Blade'in ikinci hissəsidir. Bilirəm, birinci hissə ilə yaxşı alınmadı, aramız yaxşı olmadı, düzəlmədi, bir bölüm çəkdim, atdım. Maraqsız gəldi də, həm grafika köhnə, həm mexanika köhnə. Amma mənə demişdilər ki, Mount and Blade 2 çıxır və Mount and Blade 2 oynuyuruq sizinlə. Hə, seçdiyin karakterin mədəniyyətini seç. Asirai var. Asirai yəqin ki... Qoy bir dənə oxuyaq. Vobşim, Nahasa Desert, Nomadic Beduin falan. Vlandians. Hə, hərəsin bonuslar da var. Hə. Cin 6, gəlin sayıq 16. Bu daha qəşək görünür. Vobşim, Batmış İmperiyanın əskərləri seçirik. Və ova! Tak. Yox. Stand fast. Circle formation. Circle formation. Of, kömür yox. Yox, kömür yox. Hə, sifət olar. Ay, bu nə həyatdan bezmiş vitdir. Bu nə baxışdır. Bu nə simpatik adam yoxdur aranızda. Bu nə baxışdır. düz bax. Ay, narkoman düz bax. Mən elə bir dənə oy belə. Ay belə bu yox. Ay belə belə yox. Ala bu nə də? Hə, ailəni seç deyir. Sosial, mosial, bu nədir? Medisin, hamısı, blə, heç nə başa düşmürəm. Okudu bilmirəm, ananı dedirmirəm. Yaxşı, bunu seçdik. Tak. Bu vidlərinə baxmaq olur elə kakras. Hansın vidi daha maraqlıdır, onu da şey eləyirik. Babam, bu. Bu nədir? Hə, öz cavan uşaq. Ay, blə, uşaq vaxtında çirkin olmuşam. Uşaq vaxtı nə ilə seçilirdi? İnsanlarla yaxşı yola gedirdik məncə. Məncə detallara önəm. Getdik. Aha. Ay bilə, biz niyə qız oxşuyuruq get-gedə böyüdükcə? Vid fasonuna baxın onu bir dənə. Təsəvvür eləyək ki, budur. Aha. Cavanlıq. Hələ ki, gözümüzü almayıblar. Kalradiyada böyümüsən deyir. Uzaq deyildi, John Commander sadəlidir. Hə, öz adını yaz. Öz adım nədir? Septem yazıram təbii ki. Vobşim, doldurduq da, vobşim, gəldik atımızı da soxdular ora. Okey, davam edək. Hə, Natanos. Mənim adım Septem, bunun adı Natanos. Tak, Natanos deyir, qardaş, it has been 3 days, 3 gün idi ki, o bicbalaları təqib eləyirdik. Mən fikirləşirəm ki, yaxınlaşmışıq. Ha, biz düşünməliyik onları tutandan sonra nə pofiyacıq onlarla, hə, Fasosla Aliyanı necə qurtaracaq, döyüşə hazırıq mı? Ha, this looks an old trunk field olacaq. Hə, babşim, bu təlimlərdir, təlimləri istəyirəm keçmək, bəli. Bax belə, altdan, yuxardan. Tak, inter training area deyir. Aha. Getdik. Dəni, bundan cındır idarəsi var bu oyunun. Vso, vur. Davay, üstdən, yuxaldan, aşağıdan, of. Vso, alaq, biz üjə bilirik. Bizə ən asan nə lazım, bizə ən əsas nə lazım? Natanos. Natanosun qardaş oğlu. Tak, oxatan bizə lazımdır, oxatanlıq. Tak, oxatanla başlayaq, yoxsa, hə. Oxla başlayaq. Hə, nədir? Deyəsən, yadımda qalıb. Və belə bastıda saxlayırıq, çox saxlamaq olmaz. Ala, hə, yadımda qalıb, çox şey dəyişmir. Ala. Püşo. Ala, bir dəqiqə qutardım. Ay, biləmə, nəyəmə? Fəxr olması bir şey deyil, bir dəqiqə. Nəysə, tak, burada nə deyir?
Uf. Ay bile ne ciddi doldurur ya. Uf. Allah yok, bura değilmiş. Ay bile atları da idare etmek çok çetindir. Gel. Uf. Ne vardı mı? Uf. Ben neymiş hemen. Ay bile dayan, çok şey eləmiyim. Hala at biraz yakın dur. Of, deydi özüm ha. Ey, yavaş yavaş öğrenecek. Uf, of mən neymiş hemen. Of mən neymiş hemen. Of, of, of. Ala top al. At. Yaxşı sür də bilet özüm, davay. Davay. Ala, ay, dalbayob at. Öyrəşmək lazımdır. Natanos. Vso, getdi Natanos. Qardaş. Bir nəsə eləməmişdən əvvəl yeməyimiz azdı. Şimalda qəşətiniz kənd var. Yemək ala bilərik, kömək ala bilərik. Ala, və obşim, buranın kənddir, şəhərdir, nədir? Kəndin başçısı ilə danışmalıyıq. Bu nə strekalardır, sağda solda çıxır, əsəb olan. Ha, kəndin başçısı hardadır bu şey? Tab, kəndin başçısı hardadır. Aya, xiyartu, ay gözdə görürüm. Hə, bıy, orada, görürsünüz orada. Baba, ala. Agədə, köməyimiz lazımdır, agədə. Bacımla qardaşımı uğurublar, ona şey eləməyə, şey eləyirik. Xilas eləməyə gedirik. Hə, bu, sən də qohumlarını aparıblar, yaxşı, tab, nədir? Şimala gediblər, fikirləşirəm. Hə, bir iki nəfər sağa qoşulacaq burada. Hə, bu option. Hey, əskər. Davay, ver, hamınız gəlin, bəylər, hamınız. Yes, 8 dənə əskərimiz var. Produkt alaq ki, yeməyə. Taxıl lazımdır bizə. Ala, taxıl, qoyun, hamısı, bu lazım deyil biz, bu lazım deyil. Taxılla qoyun aldıq, yes, aldıq. Mən indi nəsə elədim, amma bilmədim nə elədim. Babşim, bizdə bilsiz nə deyir oyun, deyir, biraz ətrafda gəz, ay bilə, bu tana, baba. Aa, babşim, ilk döyüşümüzə girik. Tak, F3 vurmaqla, ay bilə. Dava, getdi dalaşmağa, bilət. Dalaşmağa, bilət. Dalaşmağa, bilət. Davay, doğru bilət. Sundur. Yəni, döyüşçüləri məndən yaxşı döyüşür. At mənlik deyil. Dalaşın, davay. Kim qaldı? Kimsə qaldı, sağ. Yeah, oba biz. Ha, bizdən kimsə öldü. Davay, gəl bunları, davay bunlara hücum elə. Of. Hücum eləyin də mal kiminə dayanmısınız. Allah, soxana da düş görmə atın belindən, düş. Düş, atın belindən düş. Xiyara bağır. Of, nətər elədim həmən onu. Gördünüz, bir dənə qoydum. Bir dənə də mal saxlayın. Bizdən ölən oldu. Yox, bizdən ölən olmadı. Yeah, babşim, qaldı bu xiyarların arxası üzə düşmək. Davay. Ay bilə, soxanmadım. Ala, mən nətər noob kapitanam Düş görüm atın belindən, düş görüm. Ala, düş, at, stop. Düş atın belindən. Ay bilə. Bilə. Ay, babşim, xiyarı xilas elədik, bundan sorğu-sual elədik. Ha, deyir, get filan yerə, bilmirəm, nəsə dedik, keçdik.
Radagos, Radagos tapmalıyıq. Va buralarda da ardadırsa, va buralarda. Uf, mən neymiş həmə. Elə bu? İki dənə? Hala yox, inanmıram iki dənə. Xiyar yığına hara getməliyik? Aşağıda balaca ev var, gedək görək orada da. Ay bülə! Öldür nə onu uşaqlar? Uduzdum. Bab bu dəfə, bu dəfə bu başqa söhbət, bu başqa söhbət. Uy bülə. Kömək eləyin. Uy bülə. Atalar üçdən deyib. Gəlsiz mə, gəlin, gəlin, nublo. İki dəfə mən bilet tək qoyub yoda stoz bir dəfə. Da gədaşat, gədaşat. Davay, öldürün onu. Ay, ay, davay, siz irəli atın özünüzü. Tutmuşam da zirehi. Ala bir şapalaqlı canım var. Ala, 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 tutmuşdum da zirehi. Ətağa tutmuşdum zirehi. Davay, gedin. Of, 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 gangbang, of. El elədim ki, onlar getsin, döyüşsün. Davay bəylər, siz döyün, mən baxıram. Oy bilə, ciddi qaqaş gəldi. Mənim də canım bir qıldı. Ala, getmə, ala, ala, tək getmə onun qabağını, ala. Haa! Kimdir bu bilet? Mənim biznesimə gəlir. Mənim biznes yerimə gəlib mənim adamlarımı öldürür, işçilərimi götürür. Bizim eşitmişəyə bacı qardaşımız ara aparmısan, oğreş. Ala amıq deyir, nə yadımda qalıb. Biraz təsviri şeylə də bilet. Onsuz da itə tök qədər adam yığıb aparmışıq, oğurramışıq. Vabşim, bu bizə duel təklif eləyir, deyəsən. Ala, nə duel, davay, qırışın. Canım yoxdur. Ay, bilə. Ala, bir şapalaqlıq canım var idi. Ala, başım kimin götünə girib burada? Yoxsa öz götümdür mü? Yox. Tutduq bülə, zorsan brat. Bu çox güclüdür, bu bizim bratımızda çox güclüdür. Mən ama yetim kim bülə uzanmışam, başımı soğumuşam kimsə götünə. Vabşim, bu xiyar deyir ki, mən sənin qulunam brat. Deyir, məni öldürmədin, çox sağ ol, ona görə faydalı olacam. O da deyir, davay brat, sən tap görüm bizim bacı qardaşımızı tapmağa şeylə. Allah, hər cür pox var, sən öl, hər cür pox var. O da zordama. Allah, hər cür pox var da deyirəm. Ətağa seçəmirəm, çox zor seçimlər var. Bu da zordur. Bu vabşi nəm temadır. Bu vabşi vasmi auye. Şo, utduq. Və taxılımız yoxdur. Bir dənə mənə izah eləyin görüm. Mənim adamlarım hanı? Bıy, bunların hamısı şeymiş, tutorialıymış.